Azərbaycan Qarabağdakı qələbəsindən sonra yeni sülh dövrünü elan etmək istəsə də, Ermənistan hələ də münaqişənin bitmədiyinə deyir. İki dövləti barışdırmaq üçün isə ciddi addımlar atılmayıb. Ermənistanın cənubunda yaşayan sakinlər ehtiyat edirlər ki, Bakı Azərbaycanın əsas hissəsindən ayrılmış Naxtivanə quru dəhliz açmaq istəsə, növbəti münaqişə yeri Zəngəzur olacaq. Ermənilər Azərbaycan prezidenti İlham Əliyevin bundan sonra nə edəcəyini həyəcanla izləyirlər. Prezident Əliyev Ermənistanın cənubunu Qərbi Azərbaycan adlandırandan, hə belə bu regiondan olan azərbaycanlıların hüquqlarını müdafiə edən cəmiyyət yaratdıqdan sonra ermənilər təşvişə düşüblər. Prezidentin köməkçisi Haciyevin sözlərinə görə isə erməniləri prezident Əliyevi yanlış başa düşüblər. Onun sözlərinə görə Azərbaycan lideri azərbaycanlıların yalnız turist kimi doğulduğu yerə getmək hüquqlarından danışıb. Qarabağdan Ermənistan'a köçən sakinlərdən biri qardaşının ölümündə Xankəndidəki erməni həkimləri günahlandırır. Arevik Avanesyan anası və 13 yaşlı uşağı ilə Qarabağdan könüllü çıxdığını, ancaq qardaşının qanunsuz silahlı birləşmələrin tərkibində döyüşdüyünü deyib. O əlavə edib ki, qardaşı 44 yaşlı Armen Petrosyan sentyabrın 19-u da başlayan antiterror əməliyyatları zamanı əsker anda separatçıların arasında Azərbaycan ordusuna qarşı döyüşüb və yüngül yaralanaraq Xankəndidə xəstəxanaya yerləşdirilib. Yarası ağır değildi. 2 gün xəstəxanada qaldı. Yanına getdim, yeməyini, suyunnu, çayını verdim. Vəziyyəti pis değildi. Sentyabrın 21-ində qardaşımın rəngi solmuş, ağrıları şiddətlənmişdi. Bir qədər sonra tibb bacısı qardaşımın öldüyünü dedi. Səbəb kimisə çox qan itirməsini vəziyyətinin ağır olmasını göstərdilər. Əgər həqiqətən vəziyyət ağır idisə və çox qan itirmişdiksə, niyə orada olduğumuz 2 gün ərzində bununla bağlı bir cümlə demədilər? Bəlkə biz qan tapacaqdıq, bir tərəsi olacaqdı. Qardaşım onların səhlənkarlığına görə ölüb. Özünü buraxmış Qondarma Artsaxın keçmiş dövlət naziri Artak Beklaryan Ermənistanda matəm olmasını təklif edib. Yeni Sabah Azın xəbərinə görə, Beklaryan sosial şəbəkə hesabında deyib ki, Qarabağdakı antiterror tədbirlərində ölənlərin, ermənilərin Qarabağdan köçməsinin və Xankəndidəki yanacaq anbarında baş vermiş partlayış qurbanlarının xatirəsinə matəm elan edilməlidir. Onun sözlərinə görə 500-ə yaxın insanın öldüyü hadisələr ümummilli matəm üçün əsas olmasa da, hakimiyyətin olaylara ideoloji münasibətini nümayiş etdirə bilər. Oktyobrun 29-u müharibənin başlanmasının 43-cü günündə matəm elan etmək üçün son fürsəti hesab edərdim ki, bu mənim fikrimcə ən azı 3 gün olmalıdır. Becklarian qeyd edib